Xırdalanda parkda obyekt dikilir. Pravdazın məlumatına görə bu barədə iqtisadçı Samir Əliyev məlumat verib. Xırdalan dairəsində üzü şəhərə gedəndə sağ tərəfdə balaca bir ərazi var idi. Oranı parka çevirmişdilər. Həm də gediş-gəliş imkanı var idi. İndi orada gördüyünüz bu tikili tikilir. Yəqin supermarket olacaq. Görəsən Abşeron rayon icra hakimiyyəti orada tikintiyə nəyi müqabilində icazə verib deyə Samir Əliyev qeyd edib. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.